Ladies and gentlemen, this is Mambo number 5. Əzizlərim, bravo. Uşaqlara bir daha alqış gəlsin. Necəsiniz uşaqlar? Yaxşı. Sizin boydayan sizə mikrofon verim əvvəla. Bir dəqiqə. Deməli, qrupunuzun adı nədir? Çox istərdik bilmək. Bəli. Qrupunuzun adı nədir? Bu da dance school. Oy can, görün nə qəşəkdirlər. Ay ay ay. Allah saxlasın. Bravo uşaqlar. Öpürəm bir daha gözləyəcəyik. İnşallah sizi hər vaxtınız xeyirli olsun əzizlərim. Necəsiz? Yaxşısınız. Hiss eləyirəm ki, çox yaxşısınız. Və bu Novruz orada qaldı, başa düşə bilmədim. Ay balam, sən kimsən? Salam əleyküm. Başa düşmədim. Uşaqlar, Kübra. Alo, mən Şidan var. Kimsən? Sən burada. Elgün. Elgün. Sən... Novruzanı başa düşmürəm. Novruz. Ay uşaqlar, Novruzanı. Alo. Sən niyə ey Novruzanı? Novruz. Başa düşmürəm, bu nə deməkdir? Mənə bir dənə başa sal. Mən anlamıram. Bu oğlan kimdir? Bu burada nə edir? Kimdir? Adı nədir oğlanın? Nədir oğlan? Elgün. Elgün? Elgün. Yaxşı bildim. Elgün? Hamımız indi tanış oluruq. Yox, bildim. Elgün. İşte o, Elgün. Elgün. Novruz versin açıqlamanı gəlin. Elgün bugündən artıq bu verilişin aparıcısı olacaq. Ay da. Belə qonaqpərvərlik. Təşəkkürlər, çox sağ olun. Mən belə oynamıram. Heç mən də belə oynamıram. Novruz. İndi bir dəqiqə ev yerləri oturdu, qonaq qaldı ayaq üstə. Sən qonaq deyilsən, sən bu günləri aparıcısın. Bundan sonra mən bu oğlanla çərriyəcəm. Bilmirəm, necə bacaracaqsınız yoxsa yox. Bəlkə varam, zinki uşağam. Bacararam da hələ bir ayra da keçərəm. Sən bacararsan. Neyinirsiniz, necəsiniz? Təşəkkürlər. Mən bir şey deyim, əziz dostlar. Mən bu günlə qonağam. Təəccüblənməyin. Novruz qonaqdır. Novruz, xoş gəlmişsən. Nə vaxtı qonaq sənsən? Həmişə sənin üçün qonaqlar gəlirdi. İndi sənsən. Amma o məsuliyyətlidir, ya. Səyidə xanım, zəhmət olmasa gəlirdiniz mərkəzə. Yox, nə deyirəm, deyirəm, qardaşım. Ay, indi gəlmişsin, sıraz imkan verirsən. Deyirəm, sən cərimə verirdin müğənnilərə, Noruz. İndi sənin özümə bir dənə yaxşı bir cərimə versək, necə olar səndə? İnanmaram. Eləyərəm. Hər vaxtınız xeyr olsun, əziz dostlar. Əhvalımız necədir? Əhvalımız necədir? Aba! Yaxşıdır. Günlərin publika yoladı. Ekran qarşısında əyləşən tamaşaçıları salamlayıram, bu kamera. Salamlayıram, xoş gördük sizi. Mən də salamlayıram, hər kəsə. Bugündən Səidə xanımla biz bir-birimizi qıracaq. Ya, qırmarıq, inanmıram. Səidə xanımla heç yola getməmək olar. Mənlə qırışan olmayıb hələ bu vaxta qədər. Heç kəs risk eləməyib də Səidə ona görə. Deməli beləm, bugün bizim qonaqlarımız var. Aham. Sonra gözəl oyun, yox, yadımdan çıxır. DJ Nano bizimlədir. Can. Aldı şirə.
yıllar, yıllar. Bugün bak, bugün bizim yeni oyunlarımız var. Aha. Həm. Oyunlarımız tamaşaçılarımızla olacaq. Özü də çox maraqlı oyunlardır. İnanıram ki, tamaşaçılarımız da bizə qoşulacaq. Heç nədən çəkinmədən gözəl bir oyunlarımızı oynayacaq. Aa, bizim musiqiçimiz yadımızdan çıxır baxı. Əkbər abi! Əkbər abi və dostları, xoş gəlmişsən, əzizim. Mən onu deyim ki, üzr istəyirəm Səidə. Əziz dostlar, burada yerləşən dostlar, siz bugün oyunlarda aktiv iştirak edəcəksiniz. Çünki bugün bütün oyunlar sizin üzərinizdə qurulub əslində. Qorxmursunuz? Ha? Ya, sakitliyə bax. Qorxmursunuz? Sakitliyə bax. Və ekran qarşısında yerləşən tamaşaçılarımız bugünlərim zəng edirlər bizə. Böyük məmnuniyyətlə hər birinin zənglərini qəbul edəcəyik biz. Birazdan telefon nömrələrini deyəcəyik. İnşallah, mən sualım. Can. Nömrələrimiz 538 08 68. 63. İzviniti, pajalısta. 538 06 63. Yox, mən sənə indi sual vermək istəyirəm. Əzizlərim, Novruz inşallah yeni bir layihəyə başlayır və istəyərdim o layihə haqqında biraz danışasak ki, niyə axı sən buradan getdin? Layihə haqqında qısaca onu deyə bilərəm ki, informasiya ilə bağlı bir şey olacaq. Yəni, şov olmayacaq. Qalan hissəsini isə sirr saxlayıram. İnşallah tezliklə, çox tezliklə artıq bu layihənin üzərində işləməyə başlamışıq və daha doğrusu tam bu layihənin üzərində işləməyə başlayıq. Sən inanıram ki, sən onun layiqınca öhdəsindən gələcəksən. Əlimdən gəldi. Sən ağıllı oğlansan. Və istəyərdim biz növbəti qonağımızı çağıraq. Növbəti qonağımız. Azərbaycanda çox sevilən bir müğənnidir. İnanıram ki, bizim gənclərimiz də onu sevir. Yaşlı nəslimiz başı sino gedir o üçün. Yaxşı bir kişidir. Özü mən çox istəyirəm. Onun qəşəy mahnıları var Səidə. Hə, səhərdən özdə qızlar ondan bir şəkillər çəkdirir ki, imkan vermirdilər yazıq işiyə. Ona görə də gəlsin bizim gözəl müğənnimiz Mana Fagaye! Hər vaxtınız xeyir Manat. Mikrofon sizə. Buradadır mikrofonlarımız. Ay Manat müəllim, nə tərzidir? Çox sağ olun, salamlayıram bütün tamaşaçıları, bütün burada oturanları və sizi təbrik edirəm bu verilişinizi. Doğrudan da baxıram. Əsr şovdur, məni də bu tezliklə dəvət elədiyiniz üçün sizə dərin minnətdarım. Çox sağ olun, əzizim, var olun, xoş gəlmişsiniz. Uğurlu olsun, uzun ömürlü olsun, həmişə sevilən olsun. Sağ olun canım. İndi sizdən gözəl bir ifa gəlsin, biz də burada belə məhz olaq. Qəlbim doludur, mənlə kədərlə Gəlməlidir dil, qəlbim sənindir Qəlbim doludur, mənlə kədərlə Gəlməlidir dil, qəlbim sənindir Sənə çox yalvarıram İş dinləmək yanıram Gecələr sızlayıram Sürbətə çoxlanıram Gəl vəfalı yarım, gəl gülüz yarım Gəl vəfalı yarım, gəl gülüz yarım Gəl mənə inan, qəlbim temizdir Bu təmiz eşkin, xoşluğum
Nihamettin müəllimin mahnısı deyildi. Nihamettin müəllim. Mən fürsətdən istifadə edib dünya səviyyəli müğənnimiz Respublikanın xalq artisti Nihamettin Musayev mənim dostum 30 il bundan qabaq oxuyub bunu. Aa. 30 il. Yeni aranjmanda eləmişəm. Gəlsin Nihamettin. Buyurun. Dileyin harda istəyir eləşin. Və keçəcək biz sponsorlarımıza, baş sponsorluğumuzu xatırlasın. Baş sponsorumuz Gürcüstan Təhsil Mərkəzi ITCC-dir, əziz dostlar. Təhsil Mərkəzi Gürcüstanın dövlət universitetlərində müalicə işi, travmatologiya, beynəlxalq münasibətlər, beynəlxalq iqtisadi münasibətlər, beynəlxalq hüquq, maliyyə, kredit, bank işi, turizm və digər ixtisaslar üzrə pulsuz qəbul həyata keçirir. Təhsil Rus və Azərbaycan dillərində aparılır. Verilən diplomlar Azərbaycan Respublikasının Təhsil Nazirliyi tərəfindən tanınır. Onu da qeyd edim ki, əlavə xərc ödəmədən təhsil mərkəzi vasitəsilə Gürcüstanda ali təhsil ala bilərsiniz. Təhsil mərkəzi tərəfindən tələbələr yataqxana və qidalanma ilə təmin edilir. Ünvan Yasamal rayonu Şərifzadə 1, əlaqə telefonu 012 434 11 26 050 473 99 99. Növbəti sponsorumuz Səidə xanım. Təmiz pərdə şirkətidir. Ölkəmizdə ilk dəfə olaraq təmiz pərdə şirkəti zebra və ştorların müasir avadanlıqlarla təmizlənməsini həyata keçirir. Yaz yay mövsümü ilə əlaqədar olaraq təmiz pərdə şirkəti 15% endirim kampaniyası başlayıb. Xüsusilə bağlarda gözəl endirimlər var. Ünvanı və telefon nömrələrini artıq ekranlarda görürsüz və növbəti sponsorumuzu xatırladaq. Növbəti sponsorumuz Ayratur Turizm şirkətidir, əziz dostlar. Antalya Kəmərdə yerləşən Avangard oteli sizin və ailənizin rahatlığını yüksək səviyyədə təmin edir. Otel yüzlərlə otaq və lüks villalarla xidmətinizdədir. 2015-ci ilin yay mövsümündə Türkiyənin və dünyanın tanınmış ulduzları sizə unudulmaz anlar bəxş edəcək. Oteldəki restoranlarda Yapon, Livan, İtalyan və Türk mətbəxinin ləziz təamlarını dadacaqsınız. Mütləq bir baş çəkin. Növbəti sponsor bu Səidə xanım. Bizim gözəl sponsorlarımızdan biri olan Oskar Günəbaxan tumlarıdır. Oskar Günəbaxan tumları tərtərdə istehsal olunur. Tam gigiyenik qaydalara rəyat olunaraq aprelin birindən başlayaraq da Oskar Günəbaxan tumları bol hədiyəli çeşitli kampaniya başlayıb. Ona görə də mütləq şəkildə Oskar tumlarını cırtlayın. Uşaqlar istəyirsiniz, sizə də verim. Mən bunu açsam hədiyə çıxacaq. Uzaqlar hamısı belə ödülmü? Yaxşı, Səidə xanım, ondan Oskar sponsor, tumlar. Növbəti sponsorumuzu xatırladırsan. Növbəti sponsorumuzdan danışam. Səidə 11-ini saxla mənə, buradan götürəcəm. Zəfər kursları sponsorlarımızdan biri də əziz dostlar. Türkiyə Dövlət Universitetlərinə atestatla qəbul olmaq istəyirsinizsə, Zəfər kurslarına müraciət edin. Belə ki, Türkiyənin 30-a yaxın dövlət universitetlərinin bakalavr pilləsinə
Zəfər kursları vasitəsilə siz orada oxuya bilərsiniz. Qeydiyyat artıq başlayıb. Lazım olan sənədlər atestat, 4-6 ölçülü 12 ədəd foto şəkil, 9-10-11-ci siniflərin qiymət cədvəli, xarici pasport və ya şəxsiyyət vəsiqəsi, əlaqə telefonu 012-480-26-32 əla mahnıdır. Və siz də Zəfər kurslarına mütləq müraciət edin. Mən siz sponsorumuzda xatırladam. Bitki Dərman Bakıda. Bitki Dərman Bakıda illərdir Türkiyədə fəaliyyət göstərir bitki dərman. Artıq bizdədir, Bakıdadır. Müayinələr pulsuzdur və insanlarımızı ora dəvət edirik. Kimin saçlarında problem varsa mütləq şəkildə bitki dərmana mütləq gedirsən. Hə, kopya etməlisən, düzdür. Vəziyyətin sənin uşağıdır. Ünvan Mirzəbala, Əhmədzadə küçəsi, ev 6, mənzil 51, Nərimanov parkının arxası, nömrə 055, 392, 67, 00, 012, 567, 34, 75. Akdədən var. Reklamlar, birazdan yenə sizinləyik. Canlarımız bizim. DJ ilə bizim musiqiçilər sindir. No, əsr şovda yisiz, bunda hər şey mümkündür. Bəli! Lalo, Əkbər və onun dostları. Və növbəti qonağımızı istəyirəm çağıraq, darıxmayaq. Biraz da belə romantik şeirlərin gözəl ustadın, gözəl bir xanımdır. Çox sevirəm o xanım şeir deyəndə. Ona görə də gəlin çağıraq, gözəl xanım. Buyur. Olar, mən də bəsək. Deyib. Qız, deyinəm. İndi dəvət edəcəyimiz qonağı, həqiqdən çox istəyirəm, səydən söz olmasın, çox o gələndə gedirəm də özüm. Huş oluram, yaxşı. Mıqtar. Gəl, məhzəbə, qardaş. Mıqtarımızla Nazilə Səfərli. Buyurun, Nazilə xanım. Qorxuram. Deyəcəksən nədən, deyəm. Utanıram söyləməyə, mən ki səni şad etmirəm. Bayramlarda bir xoş gündə yada salıb yad etmirəm. Sınıq könlünü xoş sözlə oxşuyub abad etmirəm. Zəng edirsən evimizə, məhsul, titrək, qorxaq səslə bir dəfə alo deyəndə ürəyimin min telini qanadırsan, sancılıram, qovruluram, yenə bir uzə vermirəm. Öz-özümdən xoflanıram, bu nə tordur. Yaxşı ki, telefonların gözü kördür. Yadımda mı intəsadib biz üzən gələndə, yadında mı ilk sadıb biz üzən gələndə, sənin o süzgün baxışların saldı məni kəməndə. Artıq gezmiş o sağ sevgi, nə səndə var, nə məndə. Artıq gezmiş o sağ sevgi, nə səndə var, nə məndə. Mən bu ilk içki yəksiyimdən bir xatirə saxlaram. İlk məhəbbət yada düşər, həzin həzin ağlaram, ağlaram. Qorxuram bu sevginin bizi bada verməsindən. Küləkliyə, küləkliyə atıb oda verməsindən. Od da nə od, nə amanı, nə ahı var, nə qorxusu, nə ürküsü, nə səxası, nə insafı, nə də sənlə mənim kimi çiyinlərinə yazılmış milyon milyon günahı var. İnsanı külə çevirər,
külünü göyə sovurar, göy də bizi qəbul etməz. Yağdırar, yağdırar, sənə çevirir. Nəyə lazım bu işlələr, bu qəmlər? Niyə lazım bu işlələr, bu qəmlər, bu qüssələr? Sən olmasan az yazıq körlüm dərdərindən bərəbər. Karşımda bir şey şeydim azelimler senemler. Ne bilim sevemem ne de kibir bağlamam. İç mühabbet ya da düşer ezin ezin ağlarım ben. Ağlarım o. Korkuram. Korkuram ona göre ki bu sevginin bizi bada vermesinden. Korkuram ona göre ki ben de seni senin gibi min azabla, gözyaşıyla, hönkür hönkür ağlayarak taşa, divara, ağaca, düzüm düzüm selçelere, susabilmiş küçelere, küçelerden keçenlere miskanarak bu telaşla, heyecanla aynanın önünde durur özüm. Üzüme bakıram, bircə sözle, ömrüm günü, seni sevmekten korkuram, seni sevmekten korkuram, korkuram. Ben bütün dünyada sevdan salmışam, aslanlar elinden şikarım olmuşam, sarkı bana gör ne güne kalmışam, yapamak da beğenmez sardayan geçir, kapıya taş koymuşam. Daş üstüne daş koymuşam, ölerem aynazda senin yolunda, yolunda baş koymuşam, əzizim ayırtlar. Gütlən ayırtlar, mən ondan ayırmazdım, zülümdən ayırtlar, vah vah vah, zülümdən ayırtlar. Mən aşık bəstəsinə, güllərin dəstəsinə, görün, görün necə oğmana, şəfa verə bilmirəm. Eşkimin xəstəsinə, eşkimin xəstəsinə. Ay sevgilim sən bir dayan, qoy sözümü yetim bəyan, çox eyləmə oyan buyan, sən əlindən qaçanmazsan, bilə quşla olsam sanmazsan. Sən bir kitab mən oxuyan, sən bir həna mən toxuyan, sən bir ətir mən qoxuyan. Sən əlindən qaçanmazsan, kızı gülümün rəngliyə salandın, cavalaclar ürəyimdə qaldın. İstanbulumuza məşqsiz belə bir şərait yaratdılar. Ona görə Əkbər sənə minnətdarım. Manafı oxudan oxutdu öz aramızda. Mən onu deyim, Səidə artıq kövrəldi. Çox, çox gözəl kövrəldi. Çox əla, çox nə bilim, tüklərimiz belə dikən dikən oldu, tüklər demişkən. Bizim deyəsən studiyamızda zəngimiz var. Var bizim zəngimiz. Gəlsin onda, eşidək. Alo. Alo. Bəli. Alo. Eşidirəm, eşidirəm. O canım mənim, nasılsın? Ay mənim qızım. Ay can. Sizin kanalınız ən sevimli kanallardan biridir. Can. Onun rəhbərliyinə, heyətinə öz təşəkkürümüzü bildiririk. Belə gözəl canlı şoular eləyirsiniz. Sizin təşəkkür də bu edirik.
Çoğunuz uzun ömürlü olsun. Çok sağ ol anam. Hanım üzr istəyirəm. Adınız nədir? Mənim adım Tamaradır. Ay Tamara xanım. Hoş gördük. Deyərdim ki, Manat müəllim, Manat Ağayev. Aha. İlk mahnısı hansı ilə sənətə gəlib? Hansı mahnı ilə? Yada salıb oxuya bilər mi? Biz onun fanatlarıyıq. İlk mahnınız hansı olub Manat müəllim? Çox sağ olun xanım. Təşəkkür edirik. Başqa sualımız var bizim Nazilə xanıma, Novruzumuza. İstəyirsiniz mən deyim adını. Deyin yox. Seyid Əşrəf. Yo, ilk olmuyor bu. Ondan popüler olmuşam hanım popüler, dostum. Popüler, hə, üzr istəyirəm. Ama ilk sənətə gəlmək başka şeydi. Azərbaycan oğluyla bir de şan şöhrətim qız qayıt. Belə bir mahnım vardı. 6'da 7'de oxuyordum bunu tədbirə. Ama o siz dediğiniz popülerliğim ilahi Əşrəfi qaytar. Bir de dostum haradasan, tamaşaçılar üçün. Bəli, o mahnıyla tanınmışam. Siz dediniz, siz dediniz. Çok sağ olun. Xanım, teşekkür ederim. Çok sağ olun. Qonaqlarımıza, Nazilə xanıma, Novruzumuza. Hamınıza uzun ömür, can sağlığı arz edirəm. Verilişiniz de uzun ömürlü olsun. Ona göre ki, her şey sizin kanalda canlıdır. Can. Sevimli şovdan tutmuş. Can, öpürəm onu da mən de sizi çoxlu çox. Teşekkürler. Aləm bəydi birbirim. Səyidə, üzr istəyirəm. Aləm deyib orada birbirinə. Deyir, birini sən de, birini sən de. Yavaş yavaş. Qoy görüm, çay. Bugün... Gəl, indi gəlin belirli. Əzizlərim, bizim tamaşaçılarımızla oyunlarımız var. Özü çox qəşəy onlardır. Mən de oynaya bilərəm, çünki çayı belə içə bilmirəm o tortu. Nazilə xan, bilsəz ki, bu tortu necə yemək lazımdır. Onu siz də hazırlaşın, sizlə də ola bilər ki, sizlə də oynadım. Makyaj pozulacaq, bilirəm. Bilir, hiss elədim ki, siz onu əl dəymədən yedizdirəcəksiniz insanlara. Gəlin onda belə eləyəm. Gəlin onda tamaşaçılarımızı seçək, kim bizlə oynayacaq. Dayan. Mən oğlan istəyirəm, ili qız istəyirəm. Mikrofon istəyirəm mən, çox xahiş edirəm. Mən nə istəyirəm, qız, oğlan. Dayan. Mənə bir kəs deyin, oğlan istəyirəm. Ver uşaq, kameradan buradan. Səlih xanım, olar mən seçim sizin bütün, sizin iştirakçınızda? Yaxşı, razıyım. Uşaqlar, kim oynamaq istəyir, əlini qaldırsan? Diqqənləndirdi. Kim, kim? Mahnı DJ Nano. Hazırıq mı? Yaşan tamaşaçı. Hazırıq mı? 3, 2, 1, get, kick. Sonra seçərik burada. Şimdi hanımlardan kimisə seçmək istəyirəm mən. Hanımlardan kimisə seçəcəyəm. Orada oynamaq istəyən var. Kamerada Elgün, deyirəm, kamerada. Elgün, mühəm üzüldü, tez ilə. Gəl. Gəl bəri. Ay, bravo. Uşaqlar, necəsiniz? Deyirəm, Səidə xanım. Aydın. Elə bir rulet qoyuruq burada. Bax, gəl uşaqlarım dönüb, soracağım, necəsiniz? Gəhələ... Necəsiniz, ayələri gecəyə qızdı bu? Canım var! Adın nədir? Adları öyrənmək istəyirəm mən. Minare! Yaver, yaver! Əziz dostlar, alqışlayaq DJ Nano. Və təşəkkürlər. Minare. Minare xanım. Minare sizin? Orxan. Orxan Minare. Tələbəsiz siz, hə, uşaqlar? Harada okursunuz? 12 nömrəli Bakı Peşə Lisesi. Peşə Lisesi. Hani, hansı peşə? Əməliyyatçı mühəndisi. Sən deyin, onun peşəsini sən ne deyirsən, qardaş? Eyni qrupda. Ha, eyni qrupda oxuyursunuz. Sən də sıfatla deyin. Ha, bu qutuyorum. Dərslərdən qatmışsınız. Məli belə əzizlərim, bax, oyunumuz nədir? Sən özür istəyirəm, gəl komandalar, istəyirsən uşaqları böyle, kim ha, kimi götürəcək. Mən fərqi yoxdur, necə istəyirsən. Gəl onda, xanım gəlsin mənim ha, qrupuma. Yaxşı, onda oğlan Orxan olsun gəlsin, mənim. Orxan gəlsin, Səidə xanımın. Deməli uşaqlar, elə oynamalısınız ki, elə biz, mənim yerimə siz oynayırsınız. Elvinin də yerinə, Elginin üzr istəyirəm, Elginin də yerinə xanım oynayır. Qardaşı, yəni elə tən canfəşanla oynamalısan ki, bacını uduzdurma. Yəni oyunun qaydası odur ki, çalış onu yeyə bilmə. Hə, deməli çalış onu yeyə bilmə. Əliniz arxada olmaq şərti ilə heç kəs yəni əlini qabağa tutmur. Əliniz arxada olmaq şərti ilə bu tortları bir dəqiqə ərzində yeməlisiniz. Qıza köməyiniz, saçlarını toplasın qızlar. Saçın yığmalıdır. Və kimsə versin də nəsə bir rezin, rezinka verin. Uşaqlar, kimdə var rezinka? Ay ama bu saçınızda bir daha rezin yoktu. Saçını rezin vurmuyor. Onda özün tut kızın saçlarını.
Gəlsin mahnımız. Yaxşı, bir dəqiqə mən vaxtı tutum, qızın saçını tutum. Nə tutum, iki dənə əlim var, düzdür, başa düşürəm. Amma necə tutum? Mən saçını tuturam, amma sən yaxşıyım. Rezin tapdım. Ver. Əziz dostlar, siz bizə kömək edin. Alqışlayırıq biz dostlar. Bir dəqiqə vaxt verəcəyik biz. Bir dəqiqə vaxtımız. Bir dəqiqə vaxt veririk. Və DJ sən də yaxşı bir mahnı qoyursan. Və bir, qoy, iki, saniyə gəlsin öz yerində sonra. Sənin saniyən gəlincə mənim üçün reklamlarımın vaxtı gələcək. Üç, gedik. Come on everybody. Hadi, işin olmasın. Buyur. Əhvalınız necə oldu uşaqlar? Məhəbə, mikrofonla danışın. Necəsən? Nə qədər yerim, gəlmir ağzım. Can, uşaqlara əziyyət verdik. Minarə, necəsən? Normal. Əhvalınız düzəldi uşaqlar. Can. Onların bilmirəm, amma mənim əhvalım düzəldi deyə. Keyfimiz yerinə gəldi. Və yəni hazırlıqlı olun uşaqlar. Hər dəfə sizinlə oyun oynayacaq. Yəni biləsiniz. Amma bu elə başlanğıcdır ya. Mən qalib gəldim, hə? Yox. Yox, mən qalib gəldim, bax. Bir dəqiqə ərzində tort yiyilməyib. Bu kameraya baxıram, ver. Bu vaxta qədər, mən demişdim bir dəqiqə ərzində kimsə tortu yeməlidir. Dolayısıyla bunların ikisi kimi, mənə niyə cəza verilməlidir ki? Sənə niyə cəza verilməlidir ki? Niyə mənə cəza verilsin? Sənə bax, buna görə cəza verilməlidir. Yes! Bir rol mənim xeyrimə. Ha, can, nə günə qoydum səni. Reklamlara girib birazdan sizləri, əzizlərim, bizi qaçırmayın. Reklamlara yaz, qaldım.